Mən Dədəxan Abdullayev. Video montaj kursunu yakında bitirdim. İngiliz dilini öyrənib başladım. 8-ci sinifdən başlayıb. İngiliz dilini öyrənib, IELTS alğandan keyin özüm oyladım ki, indi mən çetə çıxıb biləmən, indi mən çetdənəm işləb biləmən, həmmə işə biləmən də oyladım. Amma bunu fikirləş, xatalıqını düşündüm. Mən onlarda üstünlükim yox. Bunlar İngiliz dilini bilər, mənim İngiliz dilini biləmən. Video montajı öyrənib erişkən nərsələrim. Adamla bilən işləşi öyrəndim. Mən video montaj öz üstümdə işləgənim səyin, Odamla klientlə çıxıb başlayıdəkən, birinci proyektlarımda hər gün deyin Mac-da oturuyordum və brev yazdı da özümə nə portfolyom var idi, dədəş media idi. Şundan görüb yazdığına gəldi ama video zət bərb biləsimə, təlim soxasında da onları biznesləri muta video işləb verdim. Kim ula öz fikrini bildirdi, yaxşı dedi, zor çıxıbdı dedi və bir dona klienti əmələ balğandan keyin başqa illərdən həm klientlə çıxıb başladı. Birinci proyekti təklif bərgə vaxtları bir tərəfdən söngəmə, bir tərəfdən özümü dün başqaça xisətgəmə, rastdan şüçək ki, bolu yatırma, rastdan Özümdə öz işi xiss etdim mənə. İngilizcədə I was excited dedik. Birincisini ən zor çıxış halı dedim. Özü 1 minutluq video üstündə şu 3-4 gün yürüdüm. Gəlgüsü məqsədlərim video production agency açış. Bu sahəni özüm professional bolğandan keyin yanımdakılar bilan öləşiş və katta bir küçlü cəmoa düzüş.